Salam, bugün riyaziyyat 2-ci sinif 1-ci hissə səhifə 14-ün izahlarını verəcəm. Başlayaq mövzumuzun adı ilə. Mövzumuzun adı sıralama mövzusudur. Araşdırma və müzakirə hissəmizə baxırıq. Deməli, bizə uşaqlar açarlar verib və bizdən açarların sırasını soruşur. Yəni, hansı açar, hansı sırada yerləşməlidir? Sual verir, açarlar hansı qayda ilə asılmışdır? İlk öncə uşaqlar, biz saymağı bilirik. Yəni, saymamızı həyata keçirəcəyik və açarların sayını oradan müəyyən edəcəyik. Kənardakı açarların, yəni baxın, bu açarların bizdən yerini müəyyən etməyi soruşur. Gəlin başlayaq saymağa. 21, 22, 20, üzr istəyirəm, 21, 22, 23, 24, 25 və sıralamamıza görə burada 26 olmalıdır. Buraya yazıram 26, 27, 28 və bu boş xanamıza bura olmalıdır neçə? 29, daha sonra 30, 31, 32, buraya yazıram 32, bura 32, 33, 34, 35, 36, 37, bura düşür 38 və 39. İndi isə gəlin bu açarların yerini müəyyən edək. Açarlar hansı qayda ilə asılmışdır? Açarlar sıra ilə asılıbdır. Yəni, bir-bir artan sıra ilə artılıb və biz buna ritmik sayma deyirik. Yəni, bir-bir artmaqla birinci mövzumuzu yadımıza salırıq. Ritmik saymadan istifadə etmiş oluruq və 26-nın yerini müəyyən etmiş olduq. Daha sonra 29-un yerini müəyyən etmiş olduq. 32 və 38. Deməli, yerlərimiz bu cür düzülmüş oldu. Daha sonra öyrənmə mövzumuza, öyrənmə hissəmizə baxırıq. Ədəd oxundan istifadə etməklə ədədləri sıralamaq olar. Məsələn, 47, 62 və 43 ədədlərini ədəd oxunda qeyd etməklə kiçikdən böyüyə belə sıralamaq olar. Uşaqlar, biz gəlin belə bir qeydi yadımızda saxlayaq. Biz saya-saya gedirik. Məsələn, 1, baxın, saya-saya gedirik. 1, 2, 3, 4, 5. Həmişə bunu yadımızda saxlamalıyıq ki, əgər biz sayırıqsa, ədədlər artan sıra ilə düzülür. Yəni, 1 ən kiçiyimizdir və 1-dən sonrakılar artıq artan sıra ilə düzülmüş olur. Bu qayda dəyişməz qaydadır və həmişə bunu ödəyir. Və biz də artan sıra ilə bizdən düzməyi istəyirsə, birinci biz başlayacağımız, yəni saymaya başlayacağımız rəqəmi tapmalıyıq. Ən balaca, ən kiçik rəqəmi tapmalıyıq və daha sonra ədədlərimizi qeyd etməliyik. Baxın, burada bizə ədəd oxu verib. Ədəd oxunda biz saya-saya getsək, baxın, 40, 41, 42, 43. Aha, 43-ü burada işarələnibdir. Deməli, bizə burada neçə verib? Baxın, 47, 62 və 43 rəqəmlərini verib. Deməli, biz ədəd oxumuza düşsək, birinci 43-dən, daha sonra 44, 45, 46, 47 və gəldik saya-saya 62-yə çatdıq. Biz ədəd oxunda sıralamamızı bu cür gördük. Ədəd oxumuzu çəkirik. Ədəd oxumuzda buradakı ədədlərimizin yerini müəyyən etmiş oluruq. Əgər uşaqlar bunu belə tapmaqda çətinlik çəkirsinizsə, mənə elə gəlir ki, ədəd oxunda ən sadə üsuldur. Əgər ki, sizə çətinlik çəksəz, ikinci mövzumuzda biz ədədlərin müqayisəsi mövzusunu keçmişdik. Buradan, məsələn, bir ədədi götürərəm, 47-ni götürərəm. Bir dəfə 62 ilə, bir dəfə 43 ilə müqayisə edib ən kiçiyini tapmış olaram. Məsələn, 47 ilə 62-ni müqayisə edək. Onluğumun sayı 4, onluğumun sayı 6. 6 onluğum olan böyük oldu. Deməli, ən böyüyümüz 62-dir. Amma biz bunu
ən böyüyümüzü burada 62 dedik. Ən böyüyümüz 62 olmaya bilər. Gəlin bir dəfə də 47 ilə 43-ü müqayisə edirik. 47 müqayisədə 43 və buradan ən kiçiyimizi tapaq. 47 ilə 43-ü müqayisə etsək, 4 onluğum 4 onluğum, 7 təkliyim 7, 3 təkliyim, ən böyüyümüz 47-dir. Deməli, uşaqlar, ən kiçiyimiz 43 olacaq və ədəd oxunda sıralanmamız da yenə həmənki qayda ilə 43, 47 və 62. Mənə elə gəlir ki, çox güman ki, siz ədəd oxunu daha tez mənimsəyəsiniz, amma ki, bunları da yadımızdan çıxartmırıq, çünki bu bizim ikinci mövzumuzdur. Mövzular arası biz inteqrasiyamızı yerinə yetirmiş oluruq. Bələdçi bölməmizi verib uşaqlar. Bələdçi bölməmizdə də biz həmənki qaydanı tətbiq edirik. Baxın, yuxarıda mən göstərdiyim qaydanı burada tətbiq edib. 53, 59, 53 və 55 rəqəmlərini verib və bunu bizə burada müqayisə etməyi soruşur. Müqayisə nəticəsində birinci baxın, ən kiçikdən başlayır, ədəd oxumuzu çəkir. Bunu bizə misal olaraq verir uşaqlar. Baxın. Müqayisə nəticəsində 59, 53 və 55 ədədlərini müqayisə edir. Hərəsinin 5 onluğu var. Hərəsinin təkliklərinə baxıram. 9 təkliyim, 3 təkliyim və 5 təkliyim. Və bunlardan da uşaqlar mən fikirləşərəm ki, biz saya-saya gəlirik. 1, 2, 3. Deməli 3-dən başlayıramsa 3 ən kiçiyi olacaq. Yəni 53, 53-dən başlayıram mən arta-arta getməyə. 53-dən başlayıram arta-arta getməyə. 54, 55, baxın burada da verib. 55, 56, 57, 58 və 59 olmuş olur. Yəni müqayisələri də burada verib. 53 ilə 55-i bir dəfə müqayisə edirik. 55 ilə 59-u müqayisə edirik və müqayisə nəticəsində 53, 54 və 53, 55 və 59-un ədəd oxunda yerini müəyyən etmiş oluruq. Gəlin indi A variantına baxaq uşaqlar. A variantında. A variantına baxıram. A variantında bizə verib 71, 78 və 73. Biz birinci növbədə ədəd oxunda bunun yerini müəyyən etmək üçün ən kiçiyimizi müəyyən etməliyik. Uşaqlar, ən kiçiyimizi müəyyən etsək nətər müəyyən edərik? Gəlin bir dəfə bunları yazaq burada. Baxın, nətər müqayisə edib burada. Gəlin bir dəfə 71, 78 və 73-ün onluqlarına baxıram. Hərəsinin 7 onluğu var. Bəli. Təşliklərini müqayisə edirəm. Təşliklərini müqayisə etsəm, bizim ən kiçiyimiz 1-dən başlayıram və baxıram ki, 1 burada var. 71. Deməli, bizim başlanğıc nöqtəmiz nə olacaq? 71 olacaq. 71-in də yerini burada təyin edərəm. 71. Bura yazdım 71. İndi burada yaza bilmirəm. 71-i yazdım və saya-saya gedirəm. 71, 72, 73, 74, 75, 76, 77, 78, 79 və 80. Saydım və sayma nəticəsində görürəm ki, bunların hər birindən istifadə etdim. Bunu ədəd oxunda da yerini tapmaq çox sadə bir şey olacaq. Baxın, 71 bura düşür. Gəlin bunu belə edək. Baxın, 71 bura düşsün. Bura. Baxın, 70 bura düşdü. 71 bura olsun. Ay, bu gün texniki nasazlıqlar. Buradan eləyək. Baxın, 71 bura oldu. 72, 73, 74, 75, 76, 77, 78. Belə, 73 düşdü bura. Deməli, saya-saya gəlirəm. Baxın. Ədəd oxundakına görə 71, 73, baxın, bizdən artan sıra ilə istəyir.
73, 78. 78. Daha sonra bunu B variantını başqa cür izahla verəcəm. Uşaqlar, baxın. 85-i bizə verib. 85-dən yuxarı gəlin saya-saya gedək. 86, 87, 88. Aha, baxıram, görürəm 88-in burada var. Bunu belə uzadıram. Bura bir yazıram 88. Baxın, bu sıralamalar bizim artan sıra ilə düzüldüyünü göstərir. 89, 90. Aha, görürəm 90'ın burada var. Bunu da uzadıram. Bura bir yazıram 90. 91, 92, 93, 94, 95. 93'e baxıram. Aha, 93'üm hara düşdü? Bura düşdü. Deməli, buranı uzadıb yazıram 93. Deməli, artma sıram necə oldu? 88, 90 və 93 olmaqla olmuş oldu. Uşaqlar, baxın, yenə deyirəm. Sizdən artma sırası desələr ki, artma sırası ilə düz həmişə yadınızda saxlayın. 1, 2, 3, 4, 5, 6, 7, 8. Baxın, bu cür sayarsınız. Artma sırası deyəndə bu cür sayarsınız. İndi azalma deyəndə aşağıda müstəqil işimizdə onu göstərəcəyik. Ədəd oxundan istifadə etməklə, baxın, ədəd oxundan istifadə etməklə verilmiş ədədləri sıralayın. Bu müstəqil işdir və bizim buradakı bələdçi bölməmizin bizdən nəticəsini istəyir. Yəni, öyrəndiyimizi tətbiq etməyi istəyir bizdən. Gəlin, tətbiq edək. Bizdən ədəd oxundan istifadə etməklə ədədləri sıralayın deyirsə də, biz burada görürük ki, mütləq ki, artma sırası var. Yəni, artmadan istifadə olunubdur mütləq. Gəlin, baxaq görək bunlar neçə artıb. Buradan 40'ı işarələdim. 40. Deməli, 40 buradan işarələnib. Burada 50 olur, uşaqlar. Burada 50'dir. Ya, biz saya-saya getsək, 41, 42, 43, 44, bura 45 düşər. Niyə, uşaqlar? Çünki 40 ilə 50'nin ortasında, bir 45 mütləq olmalıdır. Deməli, bu 45'in yeri buraymış. Bunu sayaraq deyək. Gəlin, saya-saya gedəyin. Baxın, sayıram. 41, 42, 43, 44, 45. Mütləqdir ki, buradakı 45'in yerini mən buradan tapmış oluram. Bura gəlir bura. Gəldim, buraya çatdım 50. Saya-saya gedirəm. 51, 52, 53 və buradakı gördüyüm 54'ü avtomatik bura yazıram. Saya-saya gedirəm çünki gördüyüm ədədi oraya yazacağam. 54, 55, 56, 57, 58. Burada 58. Uşaqlar, burada rəqəmlərin yeri fərqli də ola bilər. Məsələn, burada 44 verərdi. Biz 45'dən əvvəlkinə 44 yazardıq. 58 verərdi. 58'dən bura 57 yazardıq. Və bizə verilmiş ədədləri sıralamamızı soruşur. Sıralamamız da bu cür oldu. 45, 54 və 58. B variantını edirəm. 80, 90 və 100. Ədədlərimiz yenə bildiyimiz üzərə bir artır. Və saya-saya gəlirəm. 81, 82. 82'də gəlir düşür bura. Deməli, bura yazıram 82. Yazdım. Saya-saya gedirəm yenə. 83, 84, 85. Aha, 85'i bura yazmış oluram. Saya-saya gedirəm uşaqlar. Mən arta gedir. Gəldim, çatdım 90'a. 90'dan üzü yuxarı sayıram. 91, aha, 91'in burada var imiş. Dedim, elə gətirim 91'i buraya yazdım. 90'dan sonra 91 gəldi çünki. 92, 93, 94, 95. Aha, deyirəm elə 95'im də gəlsin burada dursun. Saya-saya gəldim. Deməli, 95'im də öz yerini tapmış oldu. Ədədlərimiz 82, 85, 91 və 95 olmaqla sıralanmış oldu. İndi gəlin səhifə 15'ə baxın. Baxın, səhifə 15'ə. İki rəqəmli ədədləri sıralamaq üçün. Baxın uşaqlar, artıq burada bizdən iki rəqəmli ədədləri sıralamağı soruşur və biz bunu ikinci mövzumuzda müqayisə bölməsinə əsasən inteqrasiya edib və oradakı biliklərimizi möhkəmləndirib bu dərsimizi daha yadda qalan etmiş olarıq. İki rəqəmli ədədləri sıralamaq üçün
onları müqayisə etmək lazımdır. Bunun üçün əvvəl onluqlar, bunu bilirik. Sonra isə təşliklər müqayisə olunur. Baxın, birinci onluqlar oradakı kimi, sonra isə təşliklər müqayisə olunur. Onluğu kiçik olan ədəd, kiçik, bildiyimiz üzərə, onluqların sayı eynidirsə, təşliklərin sayı kiçik olan ədəd kiçik olmuş olur. Baxın, məsələn verib bizə. Məsələn, 65, 47 və 63 ədədlərini belə sıralamaq olar. Sıralayırıq. Birinci, mən uşaqlar sizə bunu 2 üsulla öyrədəcəm. Bir, bildiyimiz kimi müqayisə üsulu, bir də sayma üsulu. Hansı sizə daha rahat gələrsə, ondan istifadə etmiş olarsınız. Baxın, birinci mövzumuzda müqayisə etmək bizdən verir. Müqayisə etmək deyir ki, müqayisə et. 65, 47 və 63 ədədlərini verib. Birinci qaydamıza əsasən onluqların sayına baxıram. 2 onluğumun sayı eynidir. 2 onluğumun sayı eynidir. 6, 6, burada 4. Və mən bilirəm ki, uşaqlar, 4 bu 2 dənə 6-dan balacadır. Yəni 4-üm ən kiçiyimdir. Deməli, ən kiçiyimdirsə, ən kiçiyim həmişə birinci gələcək. Baxın, 47 həmişə birinci gələcək. Çünki mən sizə dedim axı, 1, 2, 3 saya gedirəm. Hər say bir əvvəlki saydan sonra artır və o orada artıq kiçik olmuş olur. 1, 2-dən kiçikdir, 2, 3-dən kiçikdir, 3, 4-dən kiçikdir və belə sıralanmış olur. Deməli, 4 onluğum həmişə kiçik olacaq. Tapdım bunu. Daha sonra gəlirəm, baxın, bu 47-ni buradan atım. Neynirəm? Daha mənə 47 lazım deyil. 65 və 63 ədədlərini müqayisə edərəm və buradan görərəm ki, 5 onluğum 3 onluğumdan böyükdür. Deməli, ədədlər böyükdürsə, 65-i ən axıra salaram. 65-i, çünki hamısından böyük oldu. 63-ü də ortada yazmış olaram. Deməli, ədədlərimiz bu cür düzülmüş oldu. 47, 65, 47, 63 və 65 olaraq sıralanmış oldu. Artan sıra ilə bu cür. Azalma sırası deyəndə, baxın. Azalma sırası deyəndə biz çoxdan aza doğru gedirik. İndi qeyd kimi buraya yazacağım uşaqlar. Baxın. Buraya yazıram, hara yazım? Buraya yazıram. Baxın. Artma deyirsə, artma deyirsə, biz azın üstünə azdan çoxa doğru, yəni azdan azalanı, yəni az olanı, burada yazıram, az olanı çoxalt. Adından da göründüyü kimi. Bu azdır ki, mən onu artıb çoxaldıram. Az olanı çoxalt. Az olanı çoxaltdıq. Azalma deyirsə, altına da bir azalma yazıram. Altına da bir azalma yazıram. Çox olanı, baxın, yerlərini dəyişdim burada. Çox olanı azalt. Baxın, deməli, artma deyirsə, az olanı çoxaldırıq. Baxın, yerlərimiz nətər oldu. Artma deyəndə az olanı çoxaldırıq. Azalma deyəndə çox olanı azaldırıq. Və bu cür olmuş olur. Bunu bir qeyd kimi götürərsiniz. Bir dəqiqə. Bunu bir qeyd kimi götürərsiniz uşaqlar. Burada da tətbiq edirik. Azalma sıramız, artan sıramızı tapırıq, artma sırası. Azalma sıramız da, baxın uşaqlar, ədəd oxunun əks tərəfə olacaq. Yəni 65, 63 və 47 olmuş olur. Gəlin belə bir üsulla da deyək. Baxın, mənim 47 dənə, məsələn, almam var. 47 dənə almamın üstünə müəyyən qədər bir alma artırdım. Oldu 63 dənə almam. 63 dənə almamın üstünə müəyyən qədər, məsələn, 2 dənə alma gəldim. Elədi 65 almam. Deməli, az olanı çoxaldıram.
İndi gəlin burada azaldaq. 65 dənə almam var. Məsələn, 2 almamı verdim dostuma. Deməli nə oldu? Mən dostuma verirəmsə, mənim almam sayı azalmış olur. Və deməli 65 idi. 2 almamı verdim dostuma. 63 oldu. Sonra deyirəm ki, əlimi atdım və müəyyən qədər də götürdüm, yenə dostuma verdim və mənim qaldı 47 almam. Deməli, qaydamızda da açı kimi biz demiş olduq, artma deyəndə az olanın üstünə çoxu gəlirəm. Azalma deyəndə çox olanı azaldıram. Bu cür olmuş oldu. Deyir, ədədləri artan sıra ilə düzün. Gəlin düzək uşaqlar. Gəlin düzək. Bayaqçı qaydamızı tətbiq edək. Birinci. Hansı qayda ilə gedək? Gəlin müqayisə qaydasına gedək. Baxın, buranı 23, 23-dür, 28-dir və 25-dir. Bunu müqayisə edəcəyik. Baxıram ki, burada mənim 2 təkliyim var, 2 onluğum var, 2 onluğum var, 2 onluğum var. Aha, onluqlarımın sayı bərabərdir. Onluqlarımın sayı bərabər idisə, yuxarıdakı qaydamda nətəri deyirdi? Təkliklərimə baxıram. Təkliklərimə baxıram. 3 təkliyim, baxın, artıq onluqlar. Buraya yazıram 3. Baxın. 3, 8, 5. Gəlin saya-saya gedək. 1, 2, 3, 4, 5. Aha. 5 birinci gələcək. 5-i yazdım bura. 6, 7, 1, baxın uşaqlar, bitməyəcək. İstəyirəm. 5-i yazdım bura. Saya-saya gəlirəm. 1, 2, 3. Deməli, birinci 3 gələcək. 3-ü yazdım bura. Saya-saya yenə gedirəm. 4, 5. Deməli, ikinci 5 gələcək. Sayma nəticəsində. 6, 7, 8. Sonra 8 gələcək. Və onluqlarımın da sayı dedim, axı hamısında eyni idi. Deməli, onluqlarımı da yazsam qabağına 23, 25 və 28. Gəlin saya-saya gedək. 23, 24, 25, 26, 27 və 28. Deməli, ədədlərimiz artan sıra ilə düzülmüş oldu. 23 ədəd almam var idi. Üstünə 2 ədəd almamı gəldim, oldu 25 alma. Məsələn, 3 dənə də alma bacım verdi, oldu 28 dənə almam. Bu A variantı. A variantıdır uşaqlar. Dəftərinizə bunu götürərsiniz. A variantı və keçirəm B variantına. Bunu silim. B variantını izah edirəm. Burada artıq 2 onluğum, 4 onluğum və 3 onluğum. Aha, onluqlarımın sayı fərqlidir. Onluqlarımın sayı fərqlidir. Ən balacasını götürsəm onluqlarımdan. Bilirəm ki, 3-dür. Ən kiçiyim 3-dür. Yəni 3-dən başlayacağım. Yəni 38 ən azımızdır. Aha. İndi 38-dən yuxarı üzü arta-arta gedirəm. Deməli, B variantına baxıram. B variantında onluqlarımın sayına baxıram. 2 onluğum, 4 onluğum və 3 onluğum. Və mən müqayisəmdə bilirəm ki, ən kiçiyim 2-dir. Yəni 2, 4-dən və 3-dən kiçikdir. Deməli, 27-dən başlayıram. 27-dən. 27 dənə almam var, məsələn. Və 27 dənə almamı artıra-artıra getmək istəyirəm. Görək neçə artacaq. Deməli, 27 dənə almam və burada görürəm ki, uşaqlar 3 onluğum var. Aha. Deməli, 2 onluğum 3 onluqdan kiçikdir. Deməli, buraya yazıram 38. Avtomatik olaraq burada olur 45. Sayma nəticəsində də görərik ki, 27, 28, 29, 30 saya-saya gəlirəm. 38, 39, 40, 41, 42, 43, 44 və 45 olmuş oldu. Bu bizim artma sıramız. 1-dən 100-ə qədər də saysaq, uşaqlar, ədəd oxumuzda da biz bunu göstərmiş olarıq. Daha sonra C variantına keçirəm. 93, 38 və 32. Onluqlarımın sayına baxıram. 9, 3 və 3. Aha, görürəm ki, özümdə deyirəm ki, burada onluqlarımın 9 ən yüksəkdir. 9-umuz ən böyüyümüzdür. 3 onluğum, 3 onluğum. Aha, onluqlarımın sayı bərabərdir. Onluqlarımın sayı bərabər. Təşliklərimin sayına baxsam, görürəm ki,
32 ən kiçiyidir və cavabımız deməli 32-dən başlayacaq, 32-dən. Arta-arta gedəcək. Deməli 32-dən başlayıram arta-artmağa getməyə. Dedik ki 33, 34, 35, 36, 37 və 38 yazıram 38 və 93. Baxın, bu cür oldu. Ədəd oxunda da belə göstərmiş oluruq. Daha sonra D variantı 78, 71, 58 və 64. Bunları müqayisə etməliyik və artan sıra ilə düzməliyik. Uşaqlar, baxın, baxsaq, ən kiçik onluğumuz hansındadır? Ən kiçik onluğumuz 58-dədir. Deməli, rəqəm ədədimiz 58-in üzərində qurulur. 58-dən sonra arta-arta gedir və 5 onluğum, 6 onluğum var. Burada deməli 64 gəlir, sonra artmaq sırasından deyirəm uşaqlar. Daha sonra 6-dan sonra bizim 7 onluğumuz gəlir. İkisində də 7 onluq var. Təkliklərin sayına baxsam, burada 8 təklik, burada 1 təklik var. Deməli uşaqlar, 1 təkliyim daha kiçikdir, yəni 64-dən sonra 71 və 78 gəlmiş olur. Belə. Sıramızı da saysaq, başlayasaq 58-dən, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71 və sonda 78-ə qədər saymış oluruq. Baxın, bu bizim artma sıramız idi. Bu bizim artma sıramız idi uşaqlar. Biz burada nə elədik? İstəyimiz düzəlsin. Artma sırası idi bu. Biz ədədləri artıra getdik. Ədədləri azalan sıra ilə düzün deyir 3-cüdə. 3-cüdə ədədləri azalan sıra ilə düzün. Qaydamız yadımızda gəlir. Azalan sıra ilə deyirsə, ən yüksəkdən üstündən götürə gedəcəm. Yəni, bir səbət almam var və o almamı qonşuya pay verirəm uşaqlar. Elə düşünün, azalma deyirsə. Bir səbət almam var və o almanın üzərindən götürüb qonşuya, dostlarıma pay verirəm. Birinci ən yüksək olanı tapmalıyıq. Ən yüksəyimiz hansıdır? Ona baxaq. Baxın, yoxluyuram. 93, 94 və 95. Deməli, hər birinin 9 onluğu var. Hər birinin 9 onluğu var və təşiklərinin sayına baxıram. Təşiklərinin sayına da baxsam görürəm ki, ən yüksək təşlik elə bu ki 9-dadır, yəni 99-dadır. Deməli, 99 dənə almam var və o 99 dənə almamdan artıq üstündən dostlarıma paylayacam. Deməli, 99 almam var. Aşağı gedirəm, 98, 97, 96, 95, 95 yazıram, 95, 94 və 93. Deməli, mənim 99 dənə almam var idi. Üzərindən 4 ədədini verdim dostuma, elədi 95 almam. Yenə 95 almamın üzərindən 2 dənəsini verdim qardaşıma, oldu 93 almam. Və bu bizim azalma sıramız olmuş oldu uşaqlar. Baxın, bu bizim azalma sıramızdır. Azalma sıramız 99-dan 95 və 93 kimi düzmüş oluruq. B variantına baxıram. B variantında bunu yolla edəcəm. Baxın, onluqlarımın sayına baxıram. 1 onluğum, 6 onluğum və 4 onluğum. Onluqlarımın sayı ən yüksək olanım 6-dır. Deməli 69 dənə almamın üzərində iş gedəcək burada. 69 almam var. Üzərindən çıxa gedərəm da. Yəni paylayıram dost tanışıma. Payladım və gəlirəm, baxıram burada. Görürəm ki, 6 onluğumdan kiçik onluq varmı? Görürəm ki, 4. 6-dan kiçiyi 4-dür. 47. 4 onluğumla da kiçik 15-dir. Deməli, 69, 47 və 15 kimi sıralamış olduq ədədlərimizi
azalan sıra ilə, yəni ən yüksəyimi, baxın bu ən yüksəyimi ən aşağı etmiş oldum. C variantına keçirəm. C variantında da bu yolla 57, 59 və 33. Onluqlarımın sayına baxıram. 5, 5 və 3. Aha, burada məni məqamlar çaşdırmasın. Baxın, 33 dedim ki, ən kiçik onluğumdur. O qalsın bu tərəfdə. 5 onluğum, 5 onluğum. Təkliklərimin sayına baxsam, 9 təkliyim 7 təkliyimdən yüksəkdir. Deməli, 59 ən yüksəyimdir və 59-un üzərindən çıxa-çıxa gedəcəm. 59, 57 və 33. Deməli, 59 almam var idi. Üzərindən verdim dostlarıma 57 ədəd almam qaldı və yenə payladım, oldu 33 almam. Belə. Keçirəm məsələ həlli mövzusuna. D variantını uşaqlar siz yazarsınız. Məsələ həlli mövzusuna keçirəm. Baxın, uşaqlar, biz məsələ həlli mövzusundan az-maz tanışıq, amma bu gün biz məsələni tam şəkildə necə həll etmək lazımdır, onu öyrənəcəyik. Məsələni həll etmək üçün uşaqlar, birinci, biz məsələnin mahiyyətini bilməliyik, düzgün oxumalıyıq, düzgün dərk etməliyik ki, məsələdə bizdən sonda nə istədiyini dəqiq anlamış olaq. Məsələmizdə deyir, lalə dibcəkdə gül əkdi. Aha, lalənin dibcəyini göstərir və güllərini göstərir. Baxırıq şəkilə, hissə-hissə, etab-etab. O 4 həftə ərzində, aha, baxın, bu birinci həftə özü verib, ikinci, üçüncü və dördüncü həftə. Ərzində gülün hündürlüyünü ölçüb qeyd etdi. Aha, gülün hündürlüyünü ölçüb, baxın uşaqlar, gül nətər böyüyür? Birinci toxum olur, yəni ən balaca olur, ən kiçik olur, gül. Adi insanın böyüməyini də göstərərik. Uşaq balaca olur və illər keçdikcə o artır, yəni boy artır. Gülümüz də ən kiçikdən ən böyüyə doğru uzanmış olur. Üçüncü həftə, baxın, üçüncü həftə gülün hündürlüyü neçə santimetr oldu? Aha, 3-cü həftə. Və bizə uşaqlar bu güllərin sıralamasını da verir. Ha, baxın. 12, 24, 5 və 20. Aha. Biz burada baxarıq ki, birinci həftəmizdə təbii ki, gülümüz ən kiçik olmuş olar. Çünki o hələ balacadır. Bunun gül açmağı üçün o böyüməlidir. Deməli, birinci həftə ən kiçiyimizdir. Və bu rəqəmlərin içində ədədlərimizi tapırıq. Hansı qaydadan istifadə etmiş oluruq? Azdan çoxa doğru, yəni artma qaydamızdan. Artma qaydamız çox asandır. Birdən saya getmiş oluruq, yəni dediyim kimi. Baxıram ki, burada 2 rəqəmli ədədlərimi seçirəm. 12, 24, 20, 5. Aha, 5. Deyirəm ki, tək ədədlərim, yəni təkdirsə, eləcə təklikdirsə, bu baxın. Bu 5dirsə təklikdir bunun özü. O ən kiçikdir. Deməli, birinci həftə 5 sm imiş gülüm. Gülün birinci həftə 5 sm imiş. Aha. İndi bu ikinci həftə görək neçə santimetr uzandı? Bu 5'imiz. Daha sonra baxıram hesablamama. Bu 12, 24 və 20'yə baxıram. Onluqlarımın sayına baxsam, 1 onluğum 2 onluğumdan kiçikdir. Deməli, uşaqlar, gəlin sayaq. 6, 7, 8, 9, 10, 11, 12. Aha, 12'yi tapdım mı burada? Deməli, ikinci həftə gülüm 12 santimetr uzandı. Gəlin yenə saya gedək. Sonra misulumuzu tətbiq edəcəyik. 13, 14, 15, 16. Baxın, bura baxıb sayıram. Ha, uşaqlar, bura baxıb. 15, 16, 17, 18, 19. Aha, 20'mi tapdım. 20'mi tapdımsa bu demək 3-cü həftəmdir. Avtomatik olaraq da 24 4-cü həftəmizə düşmüş olur. İndi gəlin bunu saymaqla nətər oldu? Hesablama ilə 5'imi tapdım, 5'imi yazdım bura və onluqlarımın sayına baxdım. 1 onluğum, 2 onluğum, bu onluğum kiçik olduğuna görə verdim bunu 2-ci həftəmə və 12'ni də tulladım buradan və buradan da
2 onluğum var, 2 onluğum var. Təşliklərimin sayına baxıram. 4 təşliyim və 0 təşliyim olmuş oldu. Deməli, uşaqlar, 4 təşliyim 0 təşliyimlə çox oldu və 24 4-cü həftəyə düşmüş oldu. Bizdən də deyir 3-cü həftə Gülün, baxın 3-cü həftəyi mən burada işarə eləmişdim. 3-cü həftəmin işarə eləmişdim. 3-cü həftə deməli 20 sm gülümüz meyvə vermiş olur. Baxın belə. Cavabımız 20-dir. Keçək 5-ci məsələmizə. Məsələmiz də uşaqlar, baxın, bu tipli olur. Heyvanlar haqqında kitab 64. Nağıllar kitabı 88. Maşınlar barədə kitab isə 48 səhifədir. Aha. Gəlin, burada rəqəmlərimizi götürdük, yazalım. Baxın. 64. Bir yazaq ki. 64. 88 və 48. Samir kitabları qalından naziyə doğru. Uşaqlar, baxın, qalın. Qalın bilirik ki, çoxdur. Yəni, çoxdan aza doğru. Deməli, azalma sırasından. Qalından naziyə doğru. Baxın, bunu xətt deyirəm. Qalından naziyə doğru. Yəni, çoxdan aza doğru düzmüş olur. Çoxdan aza doğru. Aha. Üst-üstə yığmaq istədi. O ən alta və ən üstə hansı kitabları qoymalıdır? Baxın, uşaqlar, ən altı dediyinə görə biz ən kiçiyini deyirəm. Çünki ən altdan, ən balacadan başlayıram. 1-dən başlayıram yenə. 1-dən başlayıram. Üst-üstə qoyduqca altda qalan təbii ki, ən balaca olur. Gəlin, 64, 88 və 48-in içərisində ən kiçiyimiz hansıdır? Sayma nəticəsində 48-dir. Çünki, baxın, 6 onluğum, 8 onluğum, 4 onluğum. 4 onluğum 6 və 8-dən kiçik olduğuna görə 48-i götürmüş oldum. Deməli, ən kiçiyimiz, ən alta 48. Baxın, bunun üstünə yazıram. Ən alta 48. Cavab buradan yazıram. 48. Ən üstə də buranı götürürəm. Ən üstə. Baxın. Buranı. Ən üstə də 8 onluğum daha çox olduğuna görə biz 8-i, yəni 88-i götürmüş olduq. Deməli, birinci sualımızda dedi ki, kitabları qalından naziyə doğru üst-üstə yığmaq istədi. O ən altda, yəni 48. 48 hangisi kitabı idi? Maşınlar, yəni maşınlar kitabını. Daha sonra ən üstə də nağıllar kitabını qoymuş olur. Baxın, nağıllar kitabını. Ən üstə də bunu qoymuş olur. Üçüncü kitab. Samir 60 səhifəsi olan məntiq kitabını hansı kitabların arasına qoya bilər? Uşaqlar, 60 kitabı, baxın 60-ı, gəlin burada yazaq. 64, yazıram bura. 64, 48 və 88. Bunları biz bayaqlar artan sıra ilə düzəndə nətər olmuşdu? 48, artan sıra ilə düzürəm, baxın, 64 və 88. Aha, 60-ı deyir, 60 səhifəsi olan məntiq kitabını hansı kitabların arasına qoyar? Aha, gəlin 60-ın bir yerini tapaq uşaqlar. Saya gəlsəm, 60, 61, baxın, gedirəm, 60-dan yuxarı sayacam. 60, 61, 62, 63 və 64. Deməli, 48 nə? Biz 64-ün ortasına bir 60 yaza bilərəmmi? Yaza bilərəm. 48-dən yuxarı saya gəldim, 60-da dayandım və 60-dan üzü yuxarı 61, 62, 63, 64 olaraq saya getdim və 48 də deməli, 48 kitab olan maşınlar, bunun cavabıdır, ha, baxın uşaqlar, bunun cavabı maşınlar, bir də 48 kitab
64 kitab isə heyvanlar. Deməli, maşınlar və heyvanlar kitabının arasına qoymaq olar. Ümumiləşdirici tapşırıqlara keçirəm. Ümumiləşdirici tapşırıqlarımızda da, baxın, məsələ tipli suallardır. 6 dənə həm məsələmiz var, həm də misalımız var. Burada uşaqlar ikinci mövzumuzu da təkrarlayırıq. Birinci mövzumuzu və yeni keçdiyimiz mövzumuzu. Ədədləri müqayisə edin. Aha, müqayisə mövzusunu yadımıza salırıq və qaydamızı tətbiq etmiş oluruq. Gəlin tətbiq edək. Deməli, 2 onluğum var, 4 onluğum var. Bildiyimiz kimi 4 onluğu olan daha böyük olur və işarəmiz də 4-ə tərəf atılmış olur bu cür. 3 onluğum var, 4 onluğum var. 4 onluğum böyük olmuş olur və işarəmiz həmişə dediyimiz kimi böyüyə tərəf atılmış olur. 5 onluğum var, 4 onluğum var. 5 onluğum 4 onluğumuzdan böyük olduğuna görə işarəmiz yenə həmişəki kimi böyüyə tərəf atılmış olur. Uşaqlar, siz birini öyrənin. Məsələn, böyüyə tərəf atılanı öyrəndinizsə, həmişə beyninizi böyüyə tərəf fokuslayın. Həmişə cavabınız düz çıxacaq. Amma ki, bu işarə, ay nə bilim, bunu mu qoyum deyə fikirləşməyin. Həmişə fikirləşin ki, elə böyüyə tərəf atılacaq və həmişə də cavabınız düz olacaq. 6 onluğum var, 3 onluğum var. Deməli, cavabımız 6-ya tərəf açılmış olacaq. 4 onluğum var, 4 onluğum var. Aha, onluqlarımız sayı bərabərdir. Biz yadımıza salaq ki, onluqlarımızın sayı bərabər olanda təşiklərimə baxıram. Əgər təşiklərimin də sayı bərabərdirsə, deməli bu bərabər saylardır. Burada baxıram, bunun da təşikləri bərabərdirsə, deməli bunlar bərabər saylar olmuş olur. Aha, 7 onluğum var, 8 onluğum var. 8 onluğum 7-dən böyük olduğuna görə işarəmiz bu cür atılır. Uşaqlar, indi siz dəftərinizdə bunu səliqəli köçürərsiniz. Mənim telefondan izah elədiyimə görə biraz səliqəsiz ola bilər. Aha, 9 onluğum var, 7 onluğum var və 9 onluğum 7-dən böyük olduğuna görə böyüyə tərəf açıram və belə olmuş olur. 6 onluğum var, 6 onluğum var. Onluqlarımın sayı bərabərdir. Təşiklərimin sayına baxıram. Bir təkliyim 0 təkliyimdən çoxdur. Ona görə 61 60-dan böyük olmuş olur. 7 onluğum var, 6 onluğum var. 7 onluğum 6-dan böyük olduğuna görə işarəmiz bu cür olur. Burada da 6 5-dən böyük olduğuna görə belə. Bu ikisini uşaqlar özünüz həll edə bilərsiniz. Ədədləri sıralayın. Ən kiçik və ən böyük ədədləri müəyyənləşdirin. Müəyyənləşdirək. Bizim üçün artıq mənə elə gəlir ki, problemim yoxdur. Artan sıra ilə düzün. Aha, burada nə var? Baxın, yazıram uşaqlar sırası. Artan sıra ilə deyirsə, az yazıram. Yəni az üstə gələk. Azı çoxaldacağam. Azalan sıra ilə deyirsə, çox çıxaq. Yəni çoxun üstündən çıxacam, gedəcək. Başlayıram buradan. Artan sıra ilə. Ən kiçiyimi müəyyənləşdirirəm. 42, 51, 24. Onluqlarımın sayına baxsam, ən kiçik onluğum görürəm ki, 24-dədir. Deməli, 24-dən üzü yuxarı biz bunu müqayisə edərik. 24-dən yuxarı. Daha sonra 24-ü tulladım getdi. Daha sonra bir fikirləşim ki, 24-dən yüksəyi hansıdır? Aha, 24-dən yüksəyi bir 4 ilə 5-ə baxıram. 24-dən yüksəyi uşaqlar. Əslində ikisi də yüksəkdir. 42 də 51 də. Amma ən yaxın olanını seçirəmsə, deməli 4 olacaq. Yəni 42. Biz sayımıza görə deyirik 2, 4 və daha sonra 5 onluğu gəlmiş olur. Deməli 24, 42 və 51 olaraq artan sıra ilə düzmüş oldu. Bəs uşaqlar, bizə bunu desək ki, azalan sıra ilə düzün. Nətər düzərik? Afərin. 51, 42 və 24. İşarəmizi sırası beləsinə tərsinə çevirmiş oluruq və cavabımız alınmış olur. Aha, gəlin burada da bunu tətbiq edək.
Baxıram ki, onluqlarımın sayına. Aha, baxdım. Görürəm ki, 2 onluğumun sayı bərabərdir ən yüksəklərim. 93-də və 92-də. Sırazı tez bunları müqayisə edirəm. Təkliklərini müqayisə edirəm. 3 onluğum 2 onluğumdan böyükdür. Deməli, ən yüksəyimiz 93-dür. Bunu tapdım. Ən kiçiyimizi tapaq. Ən artan sıra ilə deyir, axı biz azı tapmalıyıq. Ən azı da tapsam, görürəm ki, 6 onluğum burada mənim gözümə baxır. 6 mənə baxır, deyir ki, məni seç. Deməli, 67. Baxın, 67. 67-ni hələlik üstünü xəttlədim. Sonra deyirəm ki, 67-dən biraz yüksək. Hansı da 67-dən sonra saya gəlsək, nədə çıxarıq? Afərin, deməli 80-dən. 80. 80-dən yuxarı saya getsək, deməli, burada biz bunu müqayisə etdik. 93-ü ən yüksək götürdük. 93. Bunu silək. Və burada gəlib düşür 92. Baxın belə. 67, 80, 92 və 93 olmuş olur. Gəlin də bunu azalan sıra ilə düzək. Baxın. Azalan sıra ilə. Burada da ən çoxu tapıram və azalan sıra ilə düzərəm. Ən çoxumu tapsam 3 onluğum, baxın, 3 onluğum, 5 onluğum və 3 onluğum. Azalan sıra ilə deyir. Ən yüksəyimi tapım da ki, ən yüksəyi tapım, həmin o meyvələrdən dost tanışma paylaya bilim. 5 onluğum ən yüksəkdir. Deməli 57. 57-dən çıxa gəlsəm, baxın, 3 onluqlarımın sayı bərabərdir. Təkliklərimin sayına baxsam, 9 onluq, 9 təkliyim 1 təkliyimdən yüksəkdir. Deməli 57-dən sonra 39, daha sonra 31. Qısa olaraq belə deyərik. Baxın, 57 almam var idi və onun üzərindən dostuma verdim, oldu 39 almam. 39 almamdan da dostlarıma payladım, oldu 31 almam. Və bu bizim azalma sıramız oldu. Bunu uşaqlar sizin öhdənizə buraxıram, siz yazarsınız. Daha sonra 3. Lalə, Aynur və Anar meşədən göbələk topladılar. Aha, şəkildə hər səbətin içindəki göbələklərin sayı göstərir. Şəkilimə baxıram və göbələklərimin sayına da baxıram. Lalənin səbətində ən çox, uşaqlar, baxın, sözümə fikir verirəm. Lalənin səbətində ən çox. Deməli, lalənin səbəti ən çoxdur. Müqayisə edərəm tezcənə, isti müqayisə edirəm. 2 onluğum, 2 onluğu, 3 onluğum, 3 onluğum, 3 onluğum, 3 onluğum. Deməli, hansı daha çoxdur? Baxın, 2'yi tulladım. 2 ən balacamız oldu. 2 ən balacamız oldu. Baxıram ki, burada 6 təkliyim və 2 təkliyim. 6 təkliyim daha çoxdur. Deməli, 6 təkliyim daha çoxdursa, 36, yəni bu lalənindir. 36 ortadakı lalənindir. Buraya yazıram el hərfi, yəni lalənindir. Anarın səbətində isə ən azdır. Baxın, bunu da xəttləyirəm. Ən az, burada anar. Anarınkında da ən azı idi. Ən azıma da hansını seçdim uşaqlar? 23'ü seçdim. Deməli, bu anarındır. Buradakı isə Lalə Aynurdur. Hansı səbət kimə məxsusdur? Deməli, 23 ədəd o yığıbdır anar. Yox, 23 ədəd anar dedim. 36 ədəd Lalə yığıb ən çox. 32 ədəd də Aynur yığmış oldu. Ədədlərimizi gəlin bunları artan sıra ilə düzək. 23, 32 və 36. 23, 32 və 36. Artan sıra ilə düzmüş oldum. Belə, 4-cü məsələmizə baxırıq. Uşaqlar Samirdən nənəsinin yaşını soruşdular. Aha, nənəsinin yaşını soruşdu. Şəkildə də baxıram. Nənəsi deyir ki, Samir dedi ki, nənəmin yaşı 57-dən çox,
Aha, 57-dən çox nə deməkdir? Yəni 57-dən artıqdır da. Gəlin 57-dən saya gedək. 65-dən azdır. Yəni 65-i keçməyəcək. 57-dən 65-ə qədər bura yazaq. 58, 59, 60, 61, 62, 63 və 64-də dayanıram. Çünki bizə 65-dən az deyib. Yaxşı, gəlin 65-i götürmərik, amma baxaq şərtimizi ödəməyinə. Bu ədədin onluqların və təkliklərin cəmi, yəni uşaqlar, baxın, bu və bu bərabərdir. Cəmi 8-ə bərabərdir. 8-ə bərabərdir. Tapaq. Bunları bir-bir toplasaq, 8-in üstünə 5 gəlsəm edər 13. Bizdən dedi cəmi 8-ə bərabərdir. Deməli 58 deyil. 9-un üstünə 5 gəlirəm edir 14. Deməli bu da uyğun deyil. Çünki bizdən cəmi 8 istəyirdi. 0-ın üstünə 6 gəlirəm edir 6. Cavab 8 deyirdi. 6-nın üstünə 1 gəlirəm 7. Amma bizdən 8 istəyir. 6-nın üstünə 2 gəlirəm edir 8. Deməli, Samirin nənəsinin neçə yaşı var uşaqlar? 62. Heç bu tərəfə baxmağımıza dəyməz. Bunun cəmi 9 edir. Bunun cəmi 10 edir. Bunun cəmi 11 edir. Deməli, bunları silirəm. Samirin nənəsinin 62 yaşı var. 5. Elxan və Səbinə daxillərində olan qəpik pulları sayıb vərəqə yazdılar. Aha. Hər ikisinin pulu 2 rəqəmli ədədlə ifadə olundu. Aha, baxın uşaqlar, mahiyyətinə baxaq məsələnin. Birinci. Elxanla Səbinə daxil olan qəpik pulları sayıb vərəqə yazdılar. Baxın. Hər iki pul 2 rəqəmli ədədlə ifadə olundu. Yəni hər ikisinin pullarının sayı 10-dan çoxdur. 10-dan çoxdur. Bu ədədlərin hər biri 4 və 5 rəqəmi ilə yazılır. Hər biri deyir 4 və 5 rəqəmi ilə. Yəni ki, bunların başlığı, yəni 40-dan başlayacağım uşaqlar, nətər? Baxın. Onluqların sayını deyir. Bizdə birinci onluq gəlir. Yəni 4. Burada onluqdan var. Yəni 40. 40-dan və 50-dən. Elxanın pulu Səbinəninkindən çoxdur. Hər uşağın daxilində neçə qəpik pul var? Deyir, bu ədədlərin hər biri 4 və 5 rəqəmləri ilə yazılır. Yəni uşaqlar, 4-5 rəqəmləri ilə yazılırsa, biri 45-dir. Baxın, yazıram bura 45 və 54. Çünki bizdən başqa ədəd demir ki, başqa rəqəmlə ifadə olunur. Elxanın pulu Səbinəninkindən çoxdur. Gəlin müqayisə edək. 4 onluğun, 5 onluğun. 5 onluğun böyükdürsə, deməli 54 45-dən böyükdür. Elxanın pulu 54-dür. Bura yazıram Elxan. Bura yazıram Səbinə. Deməli, Səbinənin 45 daxilində olan qəpik pul. Hər uşağın daxilində neçə qəpik pul var? Səbinədə 45, Elxanda isə 54-dür. 6-ya baxıram, sonuncu. Yay tətilində anar 26. Anar 26. Səbinə 35. Lalə isə 29. Lalədə isə 29. Hekayə oxuduq. Uşaqları az saydı. Yəni uşaqlar, baxın, azı üzərinə çoxaldacaq. Birinci ən azımızı tapaq gəlin. 26, 29 və 35. Bunu silək gəlin bir də görək. Bax, 26, 35 və 29. 2 onluğum var, 3 onluğum var və 2 onluğum var. Ən yüksəyim 3-dür. Deməli 35-im ən yüksəkdir. Aha. 2 onluğum və 2 onluğum. Bunların arasında təklikləri ən böyük olanı 29-dur. Deməli 35-dən əvvələ 29-u gətirəcəm və 26 ən kiçiyim olmuş olacaq. Deməli, uşaqları az sayda hekayə oxuyan ən az anar oxuyub, ən çox isə Səbinə oxumuş olur 35. Bura yazıram. Ən az anar
ən çox kim? Səbinə. Oxumuş oldu. Bu günlük bu qədər.